Naxçıvanla bağlantıda əməkdaşımız Ayşəm Rüstəmova idi. Naxçıvan şəhərində Dost Mərkəzinin tikintisi davam etdirilir. Mərkəz vətəndaşlara məşğulluq, əmək, əlillik, sosial müdafiə və digər sahələr üzrə xidmət göstərəcək. Ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız İlham Vəliyev məlumat verəcək. İlham, hər vaxtınız xeyir. Eşidək sizi. Salam, hər vaxtınız xeyir olsun. Bugün ölkəmizin digər bölgələrində olduğu kimi Naxçıvanda da tikinti quruculuq işləri geniş vüsət alıb. Hazırda Naxçıvanda tikintisi davam etdirilən iri layihələrdən biri də Dost Mərkəzidir. Nəzərinizə çatdırım ki, mərkəzin binası zirzəmi ilə birlikdə 4 mərtəbədən ibarətdir. Biz Dost Mərkəzi haqqında ətraflı məlumatı isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşı Rəmzi Tahirdən alacaq. Salam Rəmzi müəllim. Salam, xoş gördük sizi. Qeyd edim ki, ölkəmizdə yüksələn xətlə inkişaf edən sosial siyasətin təməlində məhz vətəndaş məmnunluğu, sosial ədalət, şəffaflıq, əlçatanlıq kimi prinsiplər dayanır və bu prinsiplərin davamlılığını təmin etmək üçün qeyd edeyim ki, müasir dövrün innovativ yenilikləri də məhz bu sahəyə tətbiq edilir. Elə qeyd elədiyiniz kimi, Dost Mərkəzi məhz bunun üçün ən gözəl nümunələrdən biridir. Məhz Dost Mərkəzi bir pəncərə, yəni vahid pəncərə sistemi ilə fəaliyyət göstərərək əhalinin müraciətlərini vaxtında qəbul edir və icraya yönəldir. Və bu isə vətəndaş məmnunluğu prinsipinin belə deyək ki, ən birinci şərtini təmin eləmiş olur. Və sevindirici haldır ki, ölkə başçısının 2021-ci ildə məhz Naxçıvana tarixi səfəri zamanı vermiş olduğu tapşırığa uyğun olaraq Naxçıvan şəhərində də Dost Mərkəzinin inşasına başlanılıb və 2022-ci ildə də bu mərkəzin inşafı sürətlənib şəkildə davam etdirilib. Qeyd edeyim ki, Naxçıvan şəhərində sizin də vurguladığınız kimi Dost Mərkəzi məhz zirzəmi ilə birlikdə 4 mərtəbədən ibarət olacaq və ölkə üzrə onu da bilirik ki, Dost Mərkəzləri 12 istiqamət üzrə 150-dən artıq xidmət göstərir. Məhz müxtəlif respublikada fəaliyyət göstərəcək elə Dost Mərkəzində də bir sıra xidmətlər təklif olunacaq əhaliyə, belə ki, tibbi sosial ekspert komissiyasının fəaliyyəti üçün həkim və müayinə otaqlarının, eyni zamanda əlilliyin, sosial müavinət, sosial xidmət və pensiyalarla bağlı əhalinin müraciətlərinin ünvanlanması üçün iş masaları, eyni zamanda müharibədə belə deyək ki, xəsarət almış hərbi qulluqçuların, eyni zamanda əlilliyi olan şəxslərin müraciəti istiqamətində vahid əlaqələndirmə üzrə müraciətlərin qəbulu üçün iş masaları, iş müstəvisində işə götürənlər və işçilərin qeyd edeyim ki, xidmət göstərilməsi, həmçinin işsiz və iş axtaran vətəndaşların özünü məşğulluğunun təmin istiqamətində və yəni onların müraciətlərinin qəbul istiqamətində iş masaları fəaliyyət göstərəcək, həmçinin sosial psixoloji xidmətə ehtiyacı olanlar üçün sosial psixoloji xidmət otağı və övladlığa götürməklə bağlı müraciətlərin qəbulu üçün iş masalarının ayrılması nəzərdə tutulur Dost Mərkəzində və qeyd edeyim ki, mərkəzdən kənarda həmçinin səyyari xidmətlər də təklif olunacaq əhaliyə və bununla yanaşı inzibati dəstək şöbəsində fəaliyyət təmin ediləcək və sosial sahədə, yəni axıllar, tənha axıllar, xüsusilə də xəstəliyinin son mərhələsində, terminal mərhələsində olan şəxslərə qulluğun göstərilməsi ilə bağlı sosial təminat şöbəsinin fəaliyyəti təmin ediləcək Dost Mərkəzində və bundan başqa əlillərin yaradıcılıq əl işlərindən ibarət sərgi satış mərkəzinin, həmçinin emalatxananın fəaliyyəti, həmçinin əlillərin cəmiyyətə inteqrasiyasına uyğun olaraq bu istiqamətdə fəaliyyət göstərəcək iş masalarının fəaliyyəti təmin ediləcək Dost Mərkəzində və bir məsələni də qeyd edeyim ki, əhalinin, vətəndaşların müraciətlərini operativ şəkildə cavablandırmaq üçün çağrı mərkəzinin fəaliyyəti təmin ediləcək və digər tərəfdən isə bir məqamı son olaraq vurğulamaq istəyirəm ki, ölkə üzrə olduğu kimi müxtəlif respublikada da məhz fəaliyyət göstərəcək Dost Mərkəzində könüllülər masası fəaliyyəti nəzərdə tutulur. Burada isə əsas məqsəd ondan ibarətdir ki, könüllülər məhz mərkəzə müraciət edən vətəndaşların yönləndirilməsi, eyni zamanda elektron növbə sistemindən istifadə etmələrini təmin etmələrinə köməklik edəcəklər. Həmçinin vətəndaşlara verilən hər hansı bir anket və ya formanın doldurulmasında onlara belə deyək, xidmət göstərəcək, köməklik göstərəcəklər və digər tərəfdən müxtəlif ixtisaslarda, xüsusilə də sosial iş ixtisasında təhsil alan tələbələrin məhz belə deyək ki, təcrübə keçmələrinə, gələcək karyeralarını qurmalarına bir stimul olacaq bu fəaliyyət və ümid edirəm ki, ümidvarıq ki, məhz sosial könüllü illərdə ölkəmizdə aparılan bu siyasətdə, belə deyək, sosial siyasətdə məhz Dost Mərkəzində fəaliyyət göstərməklə özünə məxsus yer tutacaqlar. Çox sağ olun, Rəmzi müəllim, ətraflı məlumat üçün. Naxçıvandan hələlik çatdıracaqlarımız bunlar idi. Söz sizdədir. Təşəkkür edirik. Əməkdaşımız İlham Vəliyev Naxçıvanda Dost Mərkəzinin tikintisinin gedişatı ilə bağlı bizə məlumatları çatdırdı.